Mərkəzi Qan Bankı qan çatışmazlığı ilə əlaqədar vətəndaşlara müraciət edib. Bu çağırışla bağlı bugün Milli Məclisin sədr müavini, Gənclər və İdman Komitəsinin sədri Adil Əliyevin təşəbbüsü ilə qan vermə aksiyası keçirildi. Aksiyada Gənclər və İdman Komitəsinin, o cümlədən Kickboxing Federasiyasının üzvləri iştirak etdi. Qan Bankında qana ehtiyac olduğunu eşidəndə Milli Məclisin Gənclər və İdman Komitəsi və Azərbaycan Kickbox Federasiyası ilə birgə qan vermə qərarına gəldik və hesab edirik ki, bu Azərbaycan Respublikası Kickbox Federasiyası mütəmadi olaraq qan bankına qan verir. Ölkəmizdə bugünləri qana əgər ehtiyac varsa, hər bir sağlam Azərbaycan vətəndaşı özünə borc bilməlidir ki, öz vətəndaşının, öz qazisinin, veteranının, qana ehtiyacı olan insanın ən azından o qan verib onun sağlamlığına kömək olsun, dəstək olsun. Komitə tərəfindən təşkil edilən qan vermə aksiyasında sıravi vətəndaşlar da iştirak etdi. Ehtiyac olan insanlara kömək üçün qan verib qoşulduq aksiyadır. Yaxşı şeydir, Allah kömək olsun təşkil edənlərin hamısına. İçtim aksiya var, qan vermə aksiyası. Mən də könüllü olaraq qoşuldum. Hal-hazırda ölkəmizdə olan vəziyyətlə bağlı qana ehtiyacı olan insanlara kömək məqsədi ilə mən də könüllü olaraq qan vermə aksiyasına qoşuldum. Özbəkistan vətəndaşıyam, hal-hazırda vətəndə yaşayıram. İçtim aksiya keçirilir, gəldim öz xalqım üçün qanımı verməyə. Allah halal-halal xoşlar olsun. Mərkəzi Qan Bankının müdiri Qumral Ələkbərova bildirdi ki, qan vermək istəyən 18 yaşdan 65 yaşa qədər olan şəxslər könüllü olaraq qan vermə aksiyalarında iştirak edə bilərlər. O qeyd etdi ki, bir insan qan verərək 3 insanın həyatını xilas etmiş olur. Çünki bir qandan 3 fərqli qan kampaniyası hazırlanır və bizim ölkəmizdə 1500-dən çox qan köçürülən talasimiyalı pasientlərimiz var. Onları hər 2-3 həftədən bir onlara qan köçürülür. Onların daimi qana ehtiyacı vardır və eyni zamanda bilirsiniz ki, qan və qan kampaniyaları irsi qan xəstəliyinə əziyyət çəkən və travma əməliyyatda da istifadə olunur. Və hal-hazırda ölkəmizdə COVID-19 pandemiyası bağlı olaraq ağır və kritik xəstələrimiz də var. Onların da müalicəsində qan və qan komponentlərindən də istifadə olunur. Onu da deyim ki, bütün dünyada və bizim ölkəmizdə də əhali arasında müsbət qan qrupu daha çox görülür mənfiində müqayisədə. Məsələn, dünyada 94% müsbət qan qrupudursa, 6% mənfi qan qrupu təşkil edir. Ona bağlı olaraq da özünüz də bildiyiniz kimi, yəni mənfi qan qrupu az olduğu üçün qan ehtiyatları müsbətdən müqayisədə daha az olur. Azaldığı zaman da biz vətəndaşlarımıza, könüllü donorlarımıza müraciət edərək onların gəlib qan vermələrini xahiş edirik. Qumral Ələkbərova bildirdi ki, koronavirus pandemiyasının yaratdığı fəsadlardan biri də könüllü donorların sayında ciddi azalmaların olmasıdır və bütün qan qruplarına olan ehtiyac hazırda artmaqdadır. Qeyd edək ki, toplanmış qan, qana ehtiyacı olan şəxslərə, irsi qan xəstələrinə və talisimiyalı vətəndaşlara veriləcək.